Ey həcc ziyarətini qaçıran, bunu qaçırma. Kəbə evini həcc və umra etməyə can atanların bir çoxunun səfər və başqa xərclərə imkanı olmadığı halda, uca Allah öz geniş rəhməti ilə bu və digər kəslərə bir neçə asan əməllər buyurmuşdur. Bu əməllər də həcc və umranın savabına bərabərdir. Onlardan biri kim süb namazında cəmaətdə qılar, sonra gün çıxana kimi oturub Allahı zikr edər, sonra durub 2 rükat namaz qılarsa, onun üçün tam şəkildə, tam şəkildə və tam şəkildə Həcc və Umra səbəbi yazılar. Kim evində dəstəmaz alıb, sonra Quba məscisinə gedib, orada namaz qılarsa, onun üçün Umra səbəbi olar. Ramazanda Umra etmək Peyğəmbərlə sallallahu əleyhi və səlləm birlikdə həcc etməyə bərabərdir. Kim vacib bir namaz üçün evindən dəstəmazlı halda çıxarsa, onun səbəbi ehramlı həcc edən kimidir. Kim yalnız duha namazı qılmaq niyyəti ilə evindən çıxarsa, onun üçün Umra səbəbi olar. Kim həcc edənə tədarruq hazırlayar Nəyə onun ailəsinə baxıb yardım edərsə, həcc edərlərin savabından əksilmədən onun savabını qazanar. Həcc və Umrəyə bərabər olan və hər kəsin bacardığı əməllərdən biri isə, hər namazdan sonra 33 dəfə təsbih, təhmid və təkbir, yəni Subhanallah, Elhamdullah, Allahu Akbar deməkdir. Abu Hurayra radiyallahu anhu bir hədisdə buyurur: "Kəsiblər peyğəmbərin sallallahu əleyhi və səlləm yanına gəlib dedilər: Varıllar, uca dərəcələrə və tükənməz naimətlərə" malları ilə yetişdilər. Onlar bizim kimi namaz qılar, bizim kimi oruç tutur və onların çoxlu malı olduğuna görə həcc və umrə edir. Cihad edir və sədaqə verirlər. Peyğəmbər sallallahu əleyhi və səlləm dedi: "Sizə elə bir şey öyrətdimmi ki, onu etsəniz, sizi ötüb keçənlərə çatasınız. Sizdən sonra yaşananlardan heç kəs sizə çata bilməsin və sizin etdiyinizə edənlər istisna olmaqla, aranızda olan kimsələrin ən xeyırlısı siz olasınız." Hər namazdan sonra 33 dəfə təsbih, təhmid və təkbir deyin. Uca Allah buyurur: "Bu Allahın lütfüdür. Onu istədiyinə verir. Allah böyük lütf sahibidir."